Hər kəsə salam. Gəlin bu sualların izahlarına baxaq. Həm MİQ müəllimləri üçün dəstək olmuş olsun. Birinci sualda deyir ki, interaktiv təlimin xüsusiyyəti hesab edilmir. Gəlin yadımıza salaq. İnteraktiv təlim nə idi? İnteraktiv təlim şagirdlərin aktivliyini nəzərdə tutan, şagird-müəllim qarşılıqlı əməkdaşlığına əsaslanan, təfəkkürü inkişaf etdirən, anlamanı əsas götürən bir təlim modeli idi. Gəlin A variantına baxaq. Deyir, müəllim mərkəzli yanaşmanın əsas götürülməsi. Biz əvvəldə nə dedik? Dedik ki, şagird mərkəzli olmalıdır interaktiv təlim. Çünki orada şagirdlərin aktivliyi nəzərdə tutulur. Ona görə cavabımız olur A variantı. Gəlin o biri variantlara da baxaq. Biliklərin yaradıcı tətbiq edilməsi. Bəli, düzdür. Yaradıcı təfəkkürü əsas götürürdü və biliklər yaradıcı şəkildə tətbiq edilirdi. C variantı yeni biliklərin araşdırılma yolu ilə öyrənilməsi. Bu da doğrudur. Bir sıra araşdırma metodları ilə şagird biliyi özü əldə etməli idi. D variantında deyir ki, qarşılıqlı təlimə üstünlük verilməsi. Bu da doğrudur. Çünki biz nə dedik əvvəldə? Dedik ki, müəllim-şagird qarşılıqlı anlaşmasına əsaslanan bir təlim modelidir. E variantında isə təfəkkürə əsaslanması. Bəli, təfəkkürün hər üç növünü məntiqi, tənqidi və yaradıcı təfəkkürü inkişaf etdirməyə əsaslanan bir təlim modeli idi.